Mən dəfələrlə bir dənə əlbisə, paltar geyinirəm. Bir də görsən, düvün də bundan başqa paltar yoxdur. Az mən deyirəm, baxırsan, bax, baxmırsan, çevir başqa yerə. Mənim sənətim lazımdır. Mən Elnarə xanımın fikrini dəstəkləyirəm, həqiqətən. Mən ömür boyu mən qaloş geyinə bilən adamam. Kiminsə deməyi ilə mən gedib, onun cibinə girib mən bahalı ayaqqabı geyimərəm. Mən qaloşum var, bəsimdir. Amma, bilirsiniz, o qədər biz o qədər azizləşmişik ki, iş tapırıq, söz tapırıq ki, başlayırıq oxuyanlara, musiqiçilərə, qırmaq atmağa, sataşmağa, bu nədir?